Salam dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Qarşıdan yeni il bayramı gəlir və yeni il süfrələrini bəzəmək üçün biz fərqli salatlar hazırlayırıq. Bugün mən adi hazırladığımız salatlardan hazırlamaq istəyirəm və buna yolka şəklində bəzəyəcəm yeni ilə özəl. Bunun üçün götürmüşəm, toyuq ətini bişirmişəm, balaca hissələrə ayırmışam, yer kökü, yumurta, kartof, göy noxud, smetan, mayonez və göyərtilərdən istifadə edəcəm. Salatı hazırlamaq üçün belə bir qab götürdüm. Bura doğradığım kartofu əlavə edirəm. Doğradığım yumurtaları. Yer kökün. Bütün doğradığım ərzaqları qaba əlavə edəcəm. Toyuq ətini, göy noxudu, noxuddan əlavə edirəm. Az bura rəndələnmiş turp əlavə edirəm. Siz etməyə də bilərsiniz. O sizin zövqünüzə baxır. Biraz qoz ləpəsi və göstərməyi unutmuşdum. Duzlu xiyar doğradım bir ədəd. İndi bura mən smetanı əlavə edəcəm. Və mayonez əlavə edib. Biraz da duz əlavə edirəm. Xiyarında duzu çıxacaq. Və bütün bu ərzaqları yaxşı-yaxşı qarışdırıram. Salata biraz da cəfəri və göy soğan doğramışam. Bunu da əlavə edib qarışdırıram. Salata hazırlamaq üçün mən belə bir kağızdan yolka kəsmişəm. Siz bunu internetdən də printer vasitəsilə götürüb istədiyiniz şəkildə yolka kəsə bilərsiniz. Və indi mən kağızın qıraqlarını belə mayonezlə xətləyirəm ki, onun içərisində həmən hazırladığım salatı bura əlavə edeyim və yolka şəklində salat hazırlaya bilim. Mayonezdən yolka çəkdim. Bunun səliqəsiz olmağına baxmaq lazım deyil. Çünki biz onun üzərini hələ göyərti ilə bəzəyəcəyik. Və bütün hazırladığım salatı bura yığıram və yolka dağılmamaq şərti ilə. Salatı qaba belə yolka şəklində düzdüm. İndi üzərinə balaca-balaca doğranmış şüydlə bəzəyirəm. Salatın üzərini göylə bəzədim. İndi bura mayonezlə belə xətlər qoyuram. Siz istədiyiniz kimi bəzəyə bilərsiniz. Mən özümə məxsus şəkildə bəzəyirəm. Yolkanın üstünü hər kəs öz zövqünə görə bəzəyir. Mən indi yolkanın üzərinə belə balaca doğradığım köklərdən əlavə edəcəm. Sonra balaca turp bəzəmək olar iqruşka kimi. İstədiyiniz kimi bəzəyə bilərsiniz. Və mən turpdan belə ulduz kəsmişəm. Onu bura qoyuram. Yolkanın ulduzu da olur. Və indi bəzədikdən sonra belə sonra göl noxud öz zövqünüzə görə bəzəyə bilərsiniz. Mən mayonezdən belə qar dənəcikləri kimi balaca dənələr də edirəm. Yolkanı bəzədim öz zövqümə görə. Çox xoş görünür. Siz də belə bir yolka hazırlayıb yeni il süfrəsində süfrənizi bəzəyə bilərsiniz. Çox xoş görsənir. Əgər videomu bəyəndinizsə, like etməyi, paylaşmağı və kanalıma abunə olmağı unutmayın.